Bugün dünyaya baxışda izləyəcəksiniz. İsrail Suriyada silah obyektlərini hədəf alır. Suriya müxalifətçilərinin kimyəvi silahdan istifadə etdikləri ehtimal edilir. Fələstin lideri Çində səfərdədir. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Kəşfiyyat rəsmiləri İsrailin Suriyada raket bazalarını hədəf aldığını təsdiqləyib. İranda hazırlanmış raketlərin Livanda Hizbullah qrupuna çatdırılacağı nəzərdə tutulduğu ehtimal edilir. Anonim kəşfiyyat mənbələrinin bildirdiyinə görə, cümə günü olduğu kimi İsrail bazar günü ona qarşı istifadə edilə biləcək Fettah 110 tipli raketlərin saxlanıldığı obyektə hücum edib. Bundan bir neçə saat öncə Suriyanın rəsmi xəbər agentliyi İsrail raketlərinin Dəməşqdən şimalda hərbi obyekti hədəf aldığı haqda məlumat vermişdi. Britaniyada qərargahlanan Suriyada insan hüquqlarının müşahidə qrupu Livanla sərhəddən 15 kilometr məsafədə yerləşən Camraya'da güclü partlayışların baş verdiyini bildirib. Suriya bu obyektin İsrailin yanvar ayında hücum etdiyi obyektlə eyni olduğunu deyib. İsrailin cümə günü də Suriyada hava hücumları həyata keçirdiyi barədə məlumat verilib. İsrail hələlik hücumlarla bağlı rəsmi şərhlə çıxış etməyib. Hizbullah qrupu Suriya prezidenti Bəşər Əl-Əsədlə müttəfiqdir. BMT-nin baş katibi Ban Ki-moonun bazar günü Suriya paytaxtı yaxınlığında hərbi hədəflərə hava hücumu həyata keçirilməsi ilə bağlı kəşfiyyat məlumatlarından narahatlıq izhar edən bəyanatına Rusiya ilə Çin də qoşulub. Bugün Çin Xarici İşlər Naziri gücdən istifadənin əleyhinə olduğunu bildirib və dövlət suverenliyinə hörmət olunmasının vacibliyini vurğulayıb. Rusiya isə Suriyada münaqişənin daha da geniş vüsət alması ehtimalından narahatlığını ifadə edib. Cənab Ban bütün tərəfləri münaqişənin qızışmasının qarşısının alınması üçün daha məsuliyyətli addım atmağa çağırıb. ABŞ dövlət katibi John Kerry bugün Rusiyaya səfər edərək Prezident Vladimir Putinlə Suriyadakı vəziyyəti müzakirə edəcək. BMT-nin Suriyada insan haqlarını nəzarət edən heyətinin üzvü Prezident Bəşər Əl-Əsəd hakimiyyətinə qarşı döyüşən qüvvələrin kimyəvi silahlardan istifadə etməsinə dair ciddi şübhələrin olduğunu deyib. Carla Del Ponte İsveçrə televiziyasına hadisə qurbanları və həkimlərin ifadələrinə əsasən müxalifət qüvvələrinin sarin qazından istifadə etdiyini deyib. O, təhqiqatçıların məsələ ilə bağlı araşdırmalar apardığını, lakin araşdırmaların çox vaxt alacağını deyib. O, kimyəvi silahların harada və nə zaman istifadə edildiyi barədə detalları açıqlamayıb. Carla Del Ponte Suriyaya dair müstəqil beynəlxalq təhqiqat komissiyasının müvəkkilidir. Bu, BMT-nin baş katibi Ban Ki-moon tərəfindən təyin edilmiş fakt araşdırıcı missiyadan fərqli qrupdur. Fakt araşdırıcı missiya indiyədək kimyəvi silahlardan mümkün istifadəyə dair dəlillər toplamaq üçün Suriyaya buraxılmamışdı. Çin prezidenti Xi Jinping ölkəsinin regionda rolunun artırılması istiqamətində addım ataraq Fələstin lideri Mahmud Abbası Pekində qəbul edib. Qarşılama mərasimindən sonra iki lider Böyük Xalq Sarayının konfrans zalına yollanıblar. Rəsmilər deyib ki, onlar iki tərəfli əlaqələrin gücləndirilməsi, beynəlxalq və ortaq regional problemləri müzakirə ediblər. Fələstin və Çin rəsmiləri həmçinin iki dövlət arasında iqtisadi əməkdaşlığa dair saziş və mədəni mübadiləyə dair razılıq imzalayıblar. Cənab Abbas çərşənbə axşamı Çini tərk edəcək. Prezident Xi bu həftə İsrailin baş naziri Benjamin Netanyahu ilə görüşməyi planlaşdırır. Liviya parlamenti Məmmar Qəzzafinin 40 illik hakimiyyəti dövründə yüksək vəzifələrdə olmuş rəsmilərə yeni hökumətdə vəzifə tutmağa qadağan edən qanunu təsdiq edib. Mübahisələrə səbəb olmuş qanunun təsdiqi ilə müxalif qüvvələrə qoşulmazdan əvvəl Qəzzafi dövrü diplomat olmuş Liviyanın baş naziri Əli Zeydan vəzifəsindən getməli olacaq. Bir sıra siyasətçi və qanunverici də hazırki hakimiyyətdə vəzifələrini itirə bilmək təhlükəsi qarşısında qalır. Ötən həftə Qəzzafini devirmiş keçmiş yaraqlılar da daxil olmaqla silahlı şəxslər Xarici İşlər və Ədliyyə nazirlərini mühasirəyə alaraq qanunun təsdiqini tələb ediblər. Liviyanın bir hissəsi yarı hərbi qrupların hökuməti qorxutmaq
və cənab Zeydanın mərkəzi hakimiyyəti bərpa etmək haqda vədini yerinə yetirməsinin qarşısını almaqda günahlandırır. Liviyada 2011-ci ildə Müəmmar Qəzzafinin hakimiyyətdən devrilməsindən sonra qeyri-sabitlik və zorakılıqlara qarşı mübarizə aparılır. Günün mühüm xəbərləri və reportajlarını, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizinlə xudahafizləşirəm. Salamat qalın.